Əziz tamaşaçılarımız, indi isə növbəti qonağımızı təqdim etmək istəyirəm. 25 qat kickboksing üzrə dünya çempionu, əməkdar məşqçi, əməkdar idman ustası. Qarşılayın, Biraz TV-nin qonağı Eduard Məmmədov. Eduard, xoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Mən də salamlayıram sizi, bizə baxan tamaşaçıları. Biraz TV-də sizi görməkdən xoşbəxtik və inanırıq ki, yaxşı belə verilişimiz keçəcək, yaxşı söhbətimiz olacaq sizlə. Eduard, siz 25 qat dünya çempionusunuz. Yəni, bu fantastik bir rəqəmdir. Yəni, 25 qat dünya çempionu olmuş bir idmançının qarşıda nə məqsədi ola bilər axı? Yəqin ki, artıq siz kainatda qalaktikalar arası yarışlara qatılmağı planlayırsınız. Edward Wars. Bildiyiniz kimi kickboxda bir neçə dənə versiyalar var. Bu bütün versiyaların mən qalibiyəm. Onların sırasında ən güclü Bako versiya üzrə. Ay, maşallah. Bu versiyanın da mən 5 dəfə dünya çempionu olmuşam və o biri versiyaları 20 dəfə udmuşam. Ümumi hesabına 25 dəfə dünya çempionu. Amma mən həmişə bir məqsədim var. Yarışa qatılanda o yarışda nəticə verim. Bayrağımızı qalxızaq, kimini səsləndirik. Və heç vaxt fikirləşməmişim ki, bu qalaktika çempionatı, bu adi bir turnirdir ya dünya çempionatı. Mənim üçün hər bir yarışda əsas qalibiyyət çempion olmaq düzdür. Elə bir yarış olmayıb ki, mən medalsız qayıtmışam. Amma elə olub ki, ikinci yerə çıxmışam, üçüncü yerə də çıxmışam. Amma həmişə məqsədinə getmişəm. Və əlbəttə qalaktika çempionatları da olsaydı, onlara da qatılardıq. Orada da birinci olardı. Uşaqlıqdan kumiriniz olub Jean-Claude Van Damme. Əslində, bir çoxumuzun da olub. İndi sən heç, amma oğlan uşaqlar üçün olub. Amma baxanda ki, siz 25 qat dünya çempionu olmuşsunuz. Jean-Claude Van Damme cəmi 3 dəfə olub. O da səhərimizdə hələ karate üzrə. Qabaq kumiriydi, indi deyil artıq. Başqa bir maraqlı bir sualım da var ki, siz həm də sonra Bruce Lee-ni də bəyənmişsiniz də bir idmançı olaraq. Mənim maraqlı, niyə görə kung fu yox da kickboxing? Mən belə deyim, o vaxtlar bizim öz kumirlarımız yox idi, çempionlarımız yox idi. Artıq mən danışaram, 20 il bundan qabaq. Amma indi hal-hazırda bizim öz kumirlarımız var, öz bizim çempionlarımız var, dünya, Avropa çempionları. Mən öz tələblərim də deyirəm ki, onlara baxıb idmanla məşğul olmaq lazımdır. Artıq mən öz kumirimi Jean-Claude Van Damme Bruce Lee seçmişdim. Ona görə artıq mən başqa idmançıları tanımırdım. Mən elə bilirdim ki, idmançılar onlardır. Ancaq elə olardır ibarət. Amma baxırdım onların idman hərəkətlərinə, hər bir şey. Deyirdim ki, yəqin ki, belə əsl idmançı olur. Amma sonradan vaxt keçdi, mən artıq başa düşdüm ki, bunlar adi bir aktyordurlar. Amma uşaq vaxtında mənə böyük bir stimul veriblər. Və hal-hazırda mən gənc idmançılara deyirəm ki, hansı bir idmanla məşğul olmaq istəyirsə, birinci növbədə özünü kumir seçməlidir. Əgər o futbolçu olmaq istəyirsə, o birincisi növbədə özünə yaxşı bir, ən yaxşı oynayan kimdir? Ronaldo, Messi, onlardan biri kumir seçəcək. Artıq əgər kickboxinglə məşğul olmaq istəsə, ümumiyyətlə, mənim çox tələblərim var. Onların həqiqətən mən hamısının kumiriyəm, doğrudan mənim üçün də çox xoşdur. Mən də onları çox istəyirəm. Əlbəttə, biz cavanları düzgün yol görsətməliyik ki, idmanla məşğul olsunlar, sağlam olsunlar və vətənpərvən ruhu ilə böyüsünlər. Tamamilə doğrudur. Eduard, siz Yunanistanda keçirilən dünya çempionatında 15 saniyə sonra rəqibinizi nokautla məğlub etmişsiniz. 15 saniyə. Təsəvvür elə ki, Rəman, bütün stadion dolur tamaşaçı ilə, hamı pul verir, popcorn alır, bilmirəm, içki alır özü, oturur, rahat oturub indi döyüşü izləyəcəm. 15 saniyə keçir və dank. Mən belə deyim, mənim üçün hər bir yarış önəmlidir və yadımdadır. 2000-ci ildə bu Tesalonikda, Yunanistanda, yarım finalda erməni idmançı ilə qarşılaşdım və 15 saniyə ən tez qələbə oldu. Onda elə onu yaxşı eləmişsin. Döyüş başlayan kimi mən onun üstünə cumdum və artıq 2-3 dənə zərbələri vurandan sonra qarına o oturdu yerə və onun məşqi qışqırırdı ki, dur, döyüş də. O da deyir ki, mən döyüşə bilməm, ya özün döyüş. Və həmən dəqiqə o dizlərin üstündə oturdu və mən bizim 3 rəngli bayrağımızı götürdüm və onun üstündə durdum və bütün idmançılara, bütün zala göstərdim ki, Azərbaycan idmançıları nə qədər güclüdür. Dediniz ki, məktəbdə tələbələriniz var, onlarla məşq eləyirsiniz. Mən maraqlıdır ki, o məşqlər sırasında ən vacib məqam hansıdır? Yəni, şpagatdır, yoxsa... Mən ən idmançıyam, ən məşqçiyam, mənim tələbələrim var. Onların sırasında dünya, Avropa çempionları var, 100-dən çox tələbələrim var.
Onlardan biri Amin Quliyev, Ağ Canavar, bizim Baku versiyası üzere en güçlü versiyanı. Yegənə Avropa Dünya Çempionudur. Ve Amin bugünə kimi 300'dan çox döyüş geçirdi ve hiçbir döyüşü ucuzmayıb. Ve Amil'dan başka Anar Məmmədov, Baku versiyası üzere Dünya Çempionu, Zaur Məmmədov, Baku versiyası üzere Dünya Çempionları. Ümumiyyətlə, mən öz tələbələrimlə fəxr edirəm. Ve birinci növbədə mən tek fiziki hazırlığı onları öyrətmem. Mən psixoloji cəhddən onlara yanaşıram ki, bu öz gücünüzü siz ancaq ringdə istifadə bilirsiniz. Elə mən də o deyəcəm. Və çalışıram ki, mənim tələbələrim tək idmanla yox, ümumiyyətlə, dərslərə də fikir versinlər. Mən çalışıram ki, mənim tələbələrim, mən idmançıyam, mənim üçün dərs lazım deyil oxumaq, mən artıq idmançı olacağım. Mən tələb edirəm ki, idmançılarım yaxşı oxusunlar. Disiplinli həyat tərzləri olsun. Disiplinli olsun, həm psixolojide güclü olsun. Psixolojide təsir eləyirsiniz, yəni. Ola bilər ki, bir uşaq gəlir, bədənlidir, idmanı yaxşı bacar, amma psixoloji cəhətdən nəsə çatışmır onda onun o qələbəyə inamında. Siz onu onda bərpa eləyirsiniz. Elbette 100'dan çox tələbələr var. Hərəsinin öz xarakteri var. Elə xarakter var ki, uşağın üstünə biraz tələb eləmək lazımdır, biraz qışqırmaq lazımdır, biraz danlamaq lazımdır. Amma elə tələbə var. Heç artıq nabırı sakitləşdirirsə onu. O qədər özünə, belə deyim ki, həyəcanlıdır, o qədər özünə inamı var. Artıq onu sakitləşdirirsən ki, yavaş-yavaş darıxma, hər şey alınacaq. Mən danlamasaz da mən başa düşürüm. Hər bir uşağa öz, belə deyim ki, evdə nətər valideyn, məktəbdə nətər müəllim, həmçinin idmanda da müəllim həm tek kickboksu yox, fiziki hazırlığı yox. Yəni də dediyim kimi psixoloji düzgün yanaşmaqla sən artıq güclü idmançını öyrədə bilərsən, yaxşı yetişdirə bilərsən. İdmançı olsun, peşkar idmançı. Siz bayaq vurğuladınız ki, öz Amil'dən danışdı, səhv etmirəmsə adı Amil idi. Ona Ağ Canavar ləqəbini deməli öz ləqəbinizi vermişsiniz ona. Bir vaxtlar da sizin öz məşqçiniz Çingiz Eyvazov sizə bu ləqəbi verib. Niyə Ağ Canavar? Belə deyim, artıq neçə illər biz Çingiz Eyvazımla, mənim müəllimim, hal-hazırda əməkdar məşqçi, bu insanla biz bütün yarışlara Çinçiyinə hazırlaşırıq və böyük bir yarış vardı, peşkar yarışı və o yarışın qalibi olmuşam mən 2001-ci ildə və o yarışda ləqəb qoyurdular, artıq biri tank, biri özünə belə qara bəbir. Ümumiyyətlə, mənə dedi ki, sən olacaqsan Ağ Canavar. Dedim ki, bəs Çingiz bəyim, niyə Ağ Canavar? Bəs deyir ki, mən çoxdan sənə həmişə məşq eləyəndə, mənə həmişə deyirdi Canavar, Canavar. Və həmən yarışda mənə Ağ Canavar ləqəbi adlanırdı. Dedi ki, bu yarışın qalibi olacaqsan sən. Mən dedim ki, mənim orada güclü uşaqlar var, hansı ki, mən 3 döyüş keçirməliyəm, mənim çəkində də ağırdır. Dedi, mən bilirəm ki, sən çempion olacaqsan. Artıq müəllim mənə inandı və mən doğrudan o yarışın qalibi oldum, çempion oldum və müəllimin istədiyini doğrultdum. Ümidlərini doğrultdunuz. Tələbəlik dövründən, uşaqlardan filan danışmışkən, elə istəyirəm uşaqlar haqqda verim sual. Bilirəm ki, siz həm də valideynsiz. Uşaqlarınız hansı peşəyə yiyələnmək istəyirlər? İndidən artıq öz məqsədlərini qoyublarmı? Yoxsa onları da idmana, disiplinli həyata filan yönləndirirsiniz? Əlbəttə, birinci növbədə tərbiyə verməliyik. Biz baxmayaq ki, mən idmançıyam, müəlliməm, əlbəttə valideynəm. Mən çalışıram ki, mənim oğlum mənim yolumla geçsin, artıq idmana gedir, məşq olur, çox yaxşı alınır. Yəni, öz həvəsi varmı, yoxsa siz istiqamətləriniz? Həvəsi, belə deyim ki, bizdə hər bir şey motivasiyayla. Artıq bu günləri onun harasa gedmək istəyirsə, artıq ya parka gezməyə, ya harasa indi ola bilər ki, kinoteatra, nə bilim, harasa gedmək, ümumiyyətlə o qazanmalıdır. O bu günləri gedib, mənə artıq məşqdə 5 batxod 20 dənə turnik verməlidir. Kanat qalxmalıdır. 5 round mişok işləməlidir, 3 round lapa işləməlidir. Elə bir qazanç kimi. Çox üzrsəm, o yığır. Adı nədir? Rauldir. O İspan dilində Raul, sənin işin yaman çətindir. Canavarın dostu. Yaxşı, belə başa düşdüm ki, siz ondan nə istəyirsinizsə alırsınız. Bəs o elə olur ki, sizdən nə isə istəyir, amma ala bilmir. Əlbəttə, oğlum da məndən tələb eləyir. Nə bayrasında? Artıq deyir ki, istəyirsən mən əlavə nəsə eləyim. Artıq bir dənə hərəkət əlavə. Ya ondan da çətin şeyləri. Deyirəm, istəyirəm, bəs mənə onda telefon alarsan, dedim də Raul, telefonum var da, reklam kimi çıxmasın, deyir ki, son model, son model istəyirəm telefonun, dedim, bunu qazanmaq lazımdır. Dedi, mən əgər məşq eləsəm, sən gələcəyi də ala bilərsən, dedim, alaram sənə. Və dedi ki, mən əgər indi, dedim, ondan başqa sən bu modeli istəyirsən, sən dərsləri də yaxşı oxumalısan. Dərsləri biraz zəif oxuyur. Yəni, şərtlər biraz daha çox oldu. Amma dərsləri zəif oxuyur, amma çalışırım ki, dərslərdən də dala qalmasın, ən idmanla məşğul olsun, peşkar və dərsləri də fikir versin. Amma deyir ki, onda hələli mənə İnstagram aça bilərsən,
Mən deyirəm ki, yox, Instagram açmazsın. Əsil zəmanı uşaqda. Hələ, tezdir sələ. Amma deyir ki, yaxşı məşq eləyəcəm açarsın. İndi söz vermişəm ki, qabaqda Instagram açı zamanı. Onda istəyirəm buradan Raul'a səslənim. Raul, əgər atan sənin şərtlərini qəbul eləməsə və yaxud da söz verdiyi şeyləri etməsə, elə mənə müraciət elə, mən sənə kömək eləyəcəm. Instagram Edvard, normalda verilişimizin bu hissəsində qonağımızla oyun oynayırıq, mühim bilir. Amma daha siz 25 qat dünya çempionusunuz, sizlə biz nə oynayacağıq, oynasaq da ucuzacağıq onsuz da. Ona görə də oyun qoymadıq, amma mənim sizə belə bir sualım var ki, bax o, boksda ya başqa döyüş növü idmanlarında, idman növlərində gələndə o məşhur çəkiyin üzərində belə kameraya tuş gəlirlər, bu poza verirlər. Hə, belə bir-birinə qəzəbli baxırlar. O kickboxingdə də mi var, yoxsa yoxdur? Var, əlbəttə o ringə üzbüz çıxanda artıq çəkidə olur və döyüşdə ümumiyyətlə belə baş-başa gəlirsən və gözlərinlə çalışırsan ki, idmançını belə deyəsən, qırasan. Bəli, psixoloji cəhətdən onu sındırasan ki, döyüşdən qabaq. O da vacib məqamdır. Amma mən belə deyim, mən yeganə idmançıyam, mən ringə çıxanda həmişə gülə-gülə çıxıram. Ümumiyyətlə, bab elənsinə gülüşümlə, nəyə görə belə deyim, ona görə mən çalışam ki, rəqibləri vaxtından qabaq həsəbləşim. Heç bir rəqib heç vaxt gülüşlə qarşılamır məni. Həmişə ya ciddi bir üzüyünə, ya da elə idmançı var ki, heç gözünə də baxmır, gözünü qaçırdır. O demək deyil ki, o zəifdir, qorxur. O demək deyil ki, o qorxur ki, haradasa bir zəif, mən yerini ona görə bilərəm. Amma mən gözünlə baxa-baxa deyirəm ki, onsuz da heç nə alınmayacaqsən də, sən məğlubsan. Rəqibin də öz-özünə deyir ki, gülə-gülə qarşılığı, gülə-gülə də yola salır. Bəs idmançı olaraq, müxtəlif idmançılarda var da bəzi inancılar, bəzisi məsələn tatamiya çıxmamış tutaq ki, yeri öpür, bəziləri müxtəlif inancılar var ki, ona döyüşdə uğur gətirsin. Sizdən əmi, varmı elə bir şey ki, sizi ruhlandırır, sizə enerji verir? Döyüş qabağı həmişə qulağında naushnik və döyüşə biz hazırlıq belə tək musiqi ilə yox. Bir dəqiqə. Biz döyüşdən əvvəl belə başa düşdüm ki, siz qulaqçıqlarla himnə qulaq asırsınız. Himnə də qulaq asırıq. Yəni siz bu dərəcədə vətənpərvər insansınız. Edvard, çox sağ olun ki, gəldiniz, vaxtınızı ayırdınız. Sizə uğurlar arzu edirəm. İnşallah növbəti çempionatlardan sonra da qonağımız olarsınız. Çox sağ olun. Sizə də uğurlar, sizin verilişinizə. Təşəkkür edirəm, minnətdarıq. Çox sağ olun, minnətdarıq. Əziz tamaşaçılarımızın verilişimizin sonuna gəldik, çatdıq.